Salam. Qoca Akademiyanın 29 oktyabr tarixində 7-ci siniflər üçün keçirdiyi sınaqda istifadə olunan riyaziyyat suallarının izahına baxırıq. Verilmiş məlumata əsasən 26-28 nömrəli sualları həll edin. Verilən məlumatı analiz edəndə bu suallara cavab verə bilərik. 26-da soruşur ki, Naxçıvan Muxtar Respublikasının rayonlarından hansında daha az şagird təhsil alır? Burada cədvələ baxanda görünür ki, Sədrək rayonunda ən az sayda şagird var. Yəni düz cavabımız Sədrək olmalıdır. Əgər Şahbuz rayonunda təhsil alan oğlan şagirdlərin sayı qız şagirdlərin sayından çox olarsa, Şahbuz rayonunda ən çoxu neçə qız şagird olar? Burada düşünsək ki, Şahbuz rayonunda oğlan və qız şagirdlərin sayları bərabərdir və ümumilikdə Şahbuzun 5432 şagirdi olduğu görünür. Əgər bunlar burada oğlan və qızların sayı bərabər olsaydı, onda biz 5432-ni 2-yə bölməklə hər bir oğlan və qız şagirdlərin sayını tapa bilərdik. Bunu 2-yə böləndə 2716 olur. Əgər oğlan və qız şagirdlər bir-birinə bərabər olsa sayları hər birindən 2716 olar. Və verilən məlumata görə qız şagirdlərin sayı azdır. Onda 2716-dan az olmalıdır qız şagirdlərin sayı. Bu da ən çoxu 2715 olar. Naxçıvan Muxtar Respublikasının rayonlarında ümumilikdə neçə şagird təhsil alır? Bunun üçün cədvəldə verilmiş bütün məlumatları toplamaq lazımdır. Əgər bunları toplamış olsaq, 42.245 şagird olduğunu taparıq. Mənfi 7,65 ədədi hansı iki qonşu tam ədəd arasında yerləşir? Bunu ədəd oxu çəkərək göstərə bilərik. Əgər mənfi 7,65 ədədi ədəd oxunda burada olmuş olsa, bu ədəddən solda mənfi 8, sağda isə mənfi 7 yerləşmiş olar, yəni mənfi 8 və mənfi 7 arasında yerləşir. 23-dən kiçik natur ədədlər içərisində seçilmiş birinin 2 rəqəmli ədəd olması hadisəsi üçün əlverişli halların sayını tapın. Yəni qısası soruşur ki, 23-dən kiçik natur ədədlərdən neçəsi 2 rəqəmlidir? 23-dən kiçik 22 dənə natural ədəd var. Bunlardan 9 dənəsi bir rəqəmlidir. Yəni 2 rəqəmli deyil. Bunları çıxsaq 13 alınır. Deməli 13 dənə 2 rəqəmli natural ədəd var. Düzgün cavab B variantı. Ədədlərin artma sırasını göstərin. Bu ədədlərdən ən kiçiyi mənfi 2,4-6-dır. Və bunu 6-ları təkrarlayacaq şəkildə yazacaq. Daha sonra mənfi 2,10-6-dır. Çünki bundan sonra da 0-lar təkrarlanır. Bundan da böyük mənfi 2,10-5 olar. Yəni, mənfi 2-də 5, mənfi 2,10-5 deməkdir. Artıq mənfilər qutardı, sonra 0, daha sonra isə müsbət ədəd 4 gələr, bunlar bu ardıcılıqla B variantında verilib. Metal pulun atılması sınağında üst tərəfə düşən üzün xəritə olması hadisəsinin ehtimalını tapın. Metal pulun atılmasında iki mümkün hal var, xəritə üzü və dəyər üzü. İki mümkün hal var, bir dənəsində xəritə olur, yəni əlverişli hal sayı 1-dir, deməli ehtimalı 2-də 1-ə bərabərdir. Hesablayın. Bunlar üçün ortaq məxrəc taparıq. Bu ədədlərin hər birinə bölünən ən kiçik ədəd 60 olar. 60-a tamamlamaq üçün 2 məxrəcini nəyə vurmalıyıq? 30-a. Deməli, onda sürətində vurmalıyıq. 3 məxrəcini nəyə vurmalıyıq? 20-yə. Deməli, onun sürətində vurmalıyıq. Eyni ilə davam eləsək. 3-cü kəsri 15-ə, 4-cü kəsri 12-yə, 5-ci kəsri 10-a vurmaq lazımdır. Onda 1-i 30-a vuranda 30, üzərinə gəlinsin 40, çıxılsın 45, üzərinə gəlinsin 48, çıxılsın 50 şəklində olacaq. Bu isə 60-da 23 eləyər. 60-da 23. A variantı.
Atılmış bir oyun üzerinde üst üze düşen halın mürekkep ədəd olması hadisəsinin ehtimalını tapın. Atılmış bir oyun üzeri için 6 mümkün hal var ve mürekkep ədəd olmaq istənilir. Bir zərin üzərində olan 1, 2, 3, 4, 5, 6 hallarından yalnız 2 və 4'dür mürəkkəb olanı. Yəni 2 dənə də əlverişli hal var. Deməli ehtimalı 6'da 2 yaxud 3'də 1'ə bərabərdir. B variantı. Hansı ədədlər mənfi 4 ədədindən 9 vahid məsafədə yerləşir? Əvvəla ədəd oxunda mənfi 4 ədədini qeyd edəyərik. Bu ədəddən 9 vahid məsafədə, yəni ya üzərinə 9 gəlib tapmalıyıq. Əgər üzərinə 9 əlavə eləsək, mənfi 4-ün eləyər 5. Yaxud bu ədəddən 9 çıxaraq tapmalıyıq. Bu da eləyəcək mənfi 13. Yəni düzgün cavabımız D variantı. Farenheitlə verilmiş 86 Farenheit temperaturu Selsiyə ifadə edin. Farenheitlə verilmiş ölçünü Selsiyə çevirmək üçün əvvəla 86'dan 32'ni çıxmalıyıq, alınan nəticəni 9'da 5'ə vurmalıyıq. 86'dan 32 çıxsaq, 54 alınar, 54'ü 9'da 5'ə vuranda 30 eləyir. Yəni düzgün cavab C variantı. 3 tam 4 dövrdə 5 dövr onluq kəsrini adi kəsrə çevirin. Bunun üçün dövrdə bir dənə rəqəm olduğu üçün bir dənə 9, dövrə qədər ki hissədə bir dənə rəqəm olduğu üçün bir dənə 0. İndi 345 kimi bir 3 rəqəmlə də yazırıq. 345 çıxılsın dövr eləməyən hissə, yəni 3 və 4 ki 34 olaraq yazırıq. Bu da olur 90'da 311. Düzgün cavab A variantı. Sinifdə 25 şagird var. Bunlardan 8-i Steam, 7-si isə Web Design dərnəyinə gedir. Yəni toplamda 15 nəfər dərnəklərdə iştirak edir. Bunu 25-dən çıxsaq, görünər ki 10 nəfər heç bir dərnəyə getmir. Deməli, Steam və ya Web Design dərnəyinin üzvü olmaması 25 mümkün hal içərisindən 10 əlverişli haldır. Bu da 5 ixtisar eləsək, 5-də 2 alınır. Düzgün cavab C variantı. Soruşulur ki, sürəti 12 olan, deməli, düzgün olmayanları qeyd eləməliyik. Onda məxrəcə yazacağımız 1 ola bilər, 2 ola bilər, 3 ola bilər, 4 ola bilər, 5 ola bilər, 6 ola bilər, 7 ola bilər, 8 ola bilər, 9 ola bilər, 10 ola bilər, 11 və 12 ola bilər. 12-dən yuxarı olsa düzgün kəsr olar. İxtisar olunan 12 nə ilə ixtisar gedə bilər? 2 ilə, 3 ilə, 4 ilə, 6 ilə, 8, 9, 10 və 12. Bunların sayı soruşulur. 8 dənə. D variantı. Bizdən soruşulur ki, M və N nöqtələr arasındakı məsafə nə qədərdir? Bu nöqtələrin birinin koordinatı mənfi 2,3, digəri isə 6,9-dur. Onda bunlar arasındakı məsafəni tapmaq üçün biz 6,9-dan çıxmalıyıq mənfi 2,3-ünü. Onda bu olar 6,9 üzərinə gəlinsin 2,3. Bu cəmi tapanda da 9,2 eləyər. A variantı. Bu ədədləri müqayisə eləmək lazımdır. Deməli, birincidə bunu adi kəsrə çevirmiş olsaq, dövrdə 2 dənə rəqəm var. Deməli, yazmalıyıq 99. Dövrə qədər ki, hissədə 1 dənə rəqəm var. Oldu 990. Kəsrin yuxarısında 1242-dən çıxmalıyıq dövr eləməyən hissəni, yəni 12-ni. Bu da olacaq 990-da 1230. Yəni ixtisar eləmiş olsaq 99-da 123. Bu A idi, A ədədi belədir. B ədədinə baxaq.
B ədədi 4-də 2 dənə rəqəm var. Onda yazmalıyıq 99. 4-ə qədərki hissədə rəqəm yoxdur. Onda kəsrin sürətində 124 çıxılsın. 4 eləməyən hissə 1. Bu da 99-da 123-ə bərabərdir. C variantında 33-də 41 yazılıb. 33-də 41 kəsrini genişləndirsək, yəni sürətin də məxrəcini də 3-ə vursaq, olacaq 99-da 123. Yəni bu kəsrlərin üçü də, daha doğrusu bu ədədlərin üçü də bir-birinə bərabər oldu. Yəni B variantı. Verilmiş adi kəsrlərdən hansını onluq kəsrə çevirdikdə sonsuz dövrü olan onluq kəsri alınır. Burada əvvəla bunları əgər ixtisar gedirsə ixtisar eləmək lazımdır. 12 ilə 48 ixtisar getsə 4-də 1 alınır. 48 ilə 15 3 ixtisar getsə 16-da 5 alınır. 48 və 16 ixtisar getsə 3-də 1 alınır. 48 ilə 15 3 ixtisar getsə 16-da 15 alınır. Deməli verilmiş kəsrin ixtisar olunmuş halında artıq birinci mərhələni həll elədik, hamısını ixtisar elədik. Məxrəcindəki ədədin sadə vuruqları içərisində məxrəcdə nə var? 4, 16, 3, burada 16. Sadə vuruqları içərisində 2-dən və 5-dən başqa sadə vuruq varsa, belə adi kəsrləri sonlu onluq kəsr şəklində göstərmək olmaz. Deməli, onlar sonsuz dövrü olan onluq kəsrlərdir. Onda 4-ü sadə vuruqlarına ayırırıq. 2, 1 de 2'ye bölünür. 1. 16'ını 2'ye bölende 8, 2'ye bölende 4, 2'ye bölende 1, 2'ye bölende 2, 2'ye bölende 1 alınır. 3, 3'e bölünür. 1 düşür. 16'ını da bayağı ayırmıştık. 4 tane 2 çıktığını görmüştük. Deməli, 2'den ve 5'ten başka sadə vuruq burada əmələ gəldi. Düzgün cavabımız C variantı. Aşağıda verilən təkliflərdən hansı doğrudur? Rasional ədədlər tam ədədlərdir. Səhvdir. Amma tərsi düz olardı. Tam ədədlər rasional ədədlərdir. Tam ədədlər natural ədədlərdir. Bu da səhvdir. Amma tərsinə natural ədədlər tam ədədlərdə olsa düz olardı. Sonsuz dövrü olan onluq kəsrlər rasional ədədlərdir. Bu doğrudur. Sonlu onluq kəsrlər rasional ədədlər deyil. Bu isə səhv təklifdir. Düzgün cavabımız C variantı. 4'dən %68 ədədini ixtisar olunmayan B'də A adi kəsri şəklində göstərdikdə A plus B cəmini tapın. Onda bu onluq kəsri adi kəsrə çevirəndə olar %468. Bunlar da 4'e ixtisar getsələr 25'de 117. Burada 117 ve 25'in cəmini tapmaq tələb olunur. Bu da 142 olar. A variantı. Qarabağ sözünün hərflərindən düzəldilmiş çoxluğun seçilmiş bir elementinin A olması hadisəsinin ehtimalını tapın. Qarabağ sözündəki hərflərdən çoxluq düzəltməli olsaq, bu çoxluğun elementləri Q, A, R, A-nı işlətdiyimiz üçün daha işlədə bilmərik. B, A-nı yenə işlədəməyəcəyimizə görə o bir elementi də G olacaq. Yəni 5 dənə elementi var, bir dənəsi A'dır. Deməli, ehtimalı 5'də 1'e bərabərdir. 2,8 ədədinə uyğun nöqtə ədəd oxunda hansı nöqtələr arasında yerləşər? 2 və 3 arasında yerləşər. 2,8 3'ə daha yaxın olan 2 və 3 arasındakı bir ədəddir. Deməli, B və C arasında. B variantı. 13-də 11, 169-da 121 və digər kəsrlərdən neçəsi bərabərdir? Bunlardan əgər ixtisar olunanı varsa ixtisar eləməliyik. 13-də 11 ixtisar olunmayandı, 169-da 121 ixtisar olunmayandı, 11-də 13 ixtisar olunmayandı, 143-də 121. Bunların hər ikisi
11'e bölünür. Burada 11, məxrəcdə isə 13 alınır. 111 ilə 113 ixtisar olunmur, 43 ilə 41 ixtisar olunmur. Deməli, bərabər olan birinci ədəd və dördüncü ədəddir. Yəni, ikisi D variantı. Bir torbada olan eyni ölçülü 3 göy, 4 qırmızı və 5 yaşıl kürəcik arasından torbaya baxmadan təsadüfi olaraq bir kürəcik seçilir. Seçilmiş kürəciğin qırmızı olması hadisəsinin ehtimalını tapın. Bu torbada 3, 4, 5, yəni toplamda 12 dənə kürəcik var. Bunlardan qırmızı olması neçə dənəsi qırmızıdır? 4 dənəsi. Deməli 12-də 4, əgər ixtisar eləmiş olsaq 3-də 1, B variantı. Aralarındakı məsafə 8 olan 2 nöqtədən biri 3,7 olarsa, digərinin koordinatı hansı ola bilər? Aralarındakı məsafə 8-dirsə, biz birinci halda 3,7-dən 8-ini çıxarıq, ikinci halda 3,7-nin üzərinə 8 əlavə eləyərik. Birinci halda mənfi 4,3 alınır, ikinci halda 3,7 və 8-in cəmi 11,7 olar. Yəni bizim üçün doğru cavab C variantı olacaq. Verilmiş ədədlərdən hansı saf dövr onluq kəsirdir? Saf dövr onluq kəsir, yəni onluq işarədən, vergüldən sonra birbaşa dövr başlamalıdır. D variantı.